Bir çox mütəxəssis qazlı su içməyin zərərli olduğunu iddia edir. Bu, səhv məlumatdır. Məşhur ürək cərrahı Professor Leo Bakiriya hər gün qazlı su içməyi tövsiyə edib. Professorun sözlərinə görə qazlı suyun tərkibindəki oksigen təhlükəli bakteriyaları öldürür. Təbii, mineral qazlı suyun faydası ondadır ki, tərkibindəki həll olunmuş oksigen bağırsaqlardakı faydalı bakteriyalara kömək edir, zərərli bakteriyaları isə məhv edir. Bundan əlavə, hüceyrələri qidalandırır, qan plazmasını təmizləyir, hemoqlobinin səviyyəsini artırır, bədənin qan dövranı, ürək damar və sinir sistemlərinə müsbət təsir göstərir. İnsan orqanizminin mədə bağırsaq traktında iki növ aerob və anaerob mikrobları mövcuddur. Qazlı su istehlak etdikdə isə onları məhv edirsiniz. Çünki qazlı suyun tərkibində daha çox oksigen var deyə mütəxəssis izah edib. Rusiyalı professor qaynamış su içməyi faydasız adlandırıb. Mənə görə qaynamış su heç bir xeyri olmayan ölü sudur deyə Bakiriya Rusiya mətbuatına verdiyi müsahibəsini tamamlayıb.